Bu gün daha 2000 erməni xüsusi avtobuslarla və Rusiyanın müşayiəti ilə Xankəndiyə gəldi. Bunun artıq bu gün demək olar ki, əvvəlki Xankəndində yaşayan ermənilər demək olar ki, öz torpaqlarına, yəni bizim torpaqlara, öz torpağımızdır dediyi Xankəndinə İlham Əliyevin xüsusi diqqət və qayğısı nəticəsində qayıtdı dəyərli vətənlər. Bundan başqa Rusiyadan yenə də Rusiyanın müşayiəti ilə deməli Qarabağda, hansı ki əsl Qarabağda Xankəndi, Xocavənd, Xocalı, Ağdərə bu yerlərdə pasport, belə deyim, pasport mərkəzi yaradılacaq erməni pasportlarının verilməsi. Və azərbaycanlılar da gedəcək orada erməni pasportunu alacaqlar. Bundan başqa daha bir məlumat. Laçın dəhlizini yenə Rusiyanın havadan helikopterlə müşahidi ilə Laçın dəhlizi ermənilər bax belə qəşək edib gəlir. Hə, İlham Əliyev, bəs deyirdin, heç bir status-quo-dan söhbət gedənməz, biz axıra kimi vuruşacaq, ay nə bilim belə o barmaq sirkəlir, ne? Axırda o barmağını belə qatdaladılar, soxdular münasib yerinə İlham Əliyev. Əzizən vətənlər, görürsünüz ki, bugün Qarabağa ruslar nəzarət edir. İlham Əliyev Qarabağı göz görürürə satdı, verdi ruslara. Ruslar da indi kirayəyə verib ermənilərə. 8000 şəhidimizdən heç utanırıq mı? Vicdanımız sızıldayır mı? İlham Əliyev bir oyun oynadı. 8000-dən çox cavanımızı qırdırdı. Millət, nəyə gözlürsünüz? Bugün adı bizim, dadı başqasının. Heç o adı, ad da demək olarsa buna nətər ad deyim mən, qardaş. Laçın deyir yalnız, Laçın dəzən ermənilər gəlib gəlir, qardaş. 4 dənə rayonumuzu götdü, verdi, indi ermənilər qayıtdı ora. Bir dənə orada biz Qubadlının şeylədi, Zəngilan. Bir də Füzulinin olsa yarısı alınmışdı. Qarabağ yenə də ermənilər, xaraşo. İndi millət mənə çox maraqlıdır bu. Millət oyanacaq mı? Xankəndin cəmaatı erməniləri qayıtdı öz yerinə. Bundan sonra Xocalı cəmaatı qayıdacaq. Hamısı yavaş-yavaş avtobuslarla, Rusun müşahidi ilə. Hamısı qayıdacaq torpaqlara. Ermənilərdən bir yerdə gedəcək. Erməni, uşaqlarımız erməni məktəblərinə gedəcək. Yaxşı, erməni universitetdir. Yaxşıdır, İlham Əliyev qayğınıza qalır. Ay millət, utanırsınızmı? Yenə deyirəm, şəhidlər, 8000-dən çox şəhid vermişik. Onların ruhu, onların qanı bizə haram olsun. Haram, 1000 dəfə haram olsun. O bayram eləyən şərəfsizlər var da, qələbə qeyd eləyən. Onlar hamısı var, fahişə əxlaqsız sürüsüdür onlar. Onlar şəhidinə, qazisinə hörmət eləməyən, vətəninə torpağını qədrin bilməyən alçaq bir qeyrətlər idi. Oyan Azərbaycan, vətən əldən gedir. Onsuz gedib də, nəyin gedirik? Onsuz Qarabağ gedib də, indi Azərbaycan dedi, dediyim kimi, sabah bir gün Rusiyanın tərkimində Azərbaycanistan olanda İlham Əliyev də gedəcək, oturacaq, Rusiyada yaxşı olacaq, söyləyəcək. Yatın millət, yatın.